1994-cü ildə salınan Şəhidlər Xiyabanındayıq. Burada uyuyan oğullar Qarabağ uğrunda döyüşəndə 2-ci Şəhidlər Xiyabanında torpağa qovuşan qəhrəmanların əksəriyyəti ya doğ olmamışdı, ya da məktəbli idi. Bəziləri 2-ci Şəhidlər Xiyabanında qərib bir şəhidin məzarından xəbərsizdi. Lakin xiyabanı ziyaret edənlərin çoxu onu qərib kimi deyil, əziz qardaşları, doğmaları kimi yad edirlər. Söhbət 2-ci Şəhidlər Xiyabanında uyuyan Qazaq xalqının övladı Yerbol Barımbetovdan gedir. Qarabağ taunun olsun, Qarabağda heç kimə demədən Azərbaycana, Azərbaycan xalqı ilə birgə döyüşməyə getdi. Hara getdiyini bilmirdik. Biz onu itkin hesab edirdik. Həmişə onun sağ olduğuna ümid etmişik. 28 ildən sonra hərbi komissarlıqdan xəbər gəldi. Onun Azərbaycan torpaqları uğrunda gedən döyüşlərdə şəhid olması barədə bizə məlumat verildi. Yerbol Qazaxıstanda qətliam törədən Mirzoyana nifrət edirdi. O həm də bunun qisasını almaq istəyirdi. Müharibədən xəbər tutan kimi o da qardaş xalqla döyüşmək qərarına gəlir. Yerbol Barımbetov tarixçi olmaq istəyirdi, lakin özü tarixin silinməz, unudulmaz səhifəsinə çevrildi. Yerbol 1993-cü ilin fevralında 776 sayılı tabora xüsusi təyinatlı kimi qəbul olunmuşdu. 1992-ci ilin payızından 1993-cü ilin fevralına qədər 6 ay müddətində Qazaxıstanın Kapçekay hərbi desant bazasında hərbi xidmət keçir və bu müddət ərzində öyrəndiklərini Azərbaycanın azadlığı uğrunda döyüşdə də tətbiq edir. Nə üçün gəldiyini soruşanda, mən həm də bizim Daxili İşlər Nazirinin müavini Polkovnik Saylau Serikovun qisasını alıram cavabını verirdi. Milis Polkovniki Saylau Serikov 1991-ci ildə Xocavəndin Qara kəndində vurulan helikopterdə şəhid olmuşdu. 28 il itkin düşmüş hesab edilib. Onun məzarını burada, xiyabanda tapanda başdaşını qucaqlayıb dedim ki, mən bura sənin öz anan kimi gəlmişəm. Təəssüf ki, anası və atası bugünü görmədilər. Oğullarının harada olduğunu heç öyrənə bilmədilər. Mən həmişə Azərbaycan xalqına, onun güclü vətənpərvərliyinə heyran olmuşam. Hesab edirəm ki, biz qardaş ölkələri, qardaş xalqlarıq və həmrəy olmalıyıq. Yerbolsa hərbi qardaşlıq körpüsüdür. Həmrəy körpüsü, xalqlar arasında dostluq körpüsü. O qələbənin rəmzidir. Mən fəxr edirəm ki, bizim Qazaq oğlan qardaş Azərbaycanla dostluğun simvoludur. Milli qəhrəman Eldar Ağayev onu kəşfiyyat qrupunun komandiri təyin etmişdi. Yerbol kəşfiyyat diversiya qrupunun kəşfiyyatçısıydı. 50-60 erməni əskərini məhv eləyərək, eləyəndən sonra bir arxadan gələn qüvvəni görməyərək, özümüz də onlardan gücümüz eyni bərabər olmadığına görə hücuma keçdilər. Biz də qoruma vəziyyətinə keçdik və həmən döyüşdə 8 şəhidimiz, kəşfiyyat qrupunun 8 şəhidimiz oldu. Mən də 4 güllə yarası ilə bihuş vəziyyətdə qaldım. Ondan sonra ayıldım ki, artıq hospitaldayam. Mən Yerbolla bir yerdə kəşfiyyatda olmuşam. Bizim komandir qrup rəhbərimiz olub. Bizim Azərbaycan xalqından ötürü, yəni bizi birinci hazırlayıb döyüşə necə getmək lazımdır. Çünki o desant olub, bizi də desant kimi hazırlayıb və kəşfiyyat aparıb. Biz kəşfiyyatdaydıq, ermənin içində idik, orta kənddə idik. Ermənilər bildi ki, biz ora sızmışıq. Bizim keçidimizi başqa qruplar alladıcı manövr elədilər. Biz minanı görə-görə başqa variantımız olmayıb. Döyüşə-döyüşə oradan çıxmışıq minadan, akrojeniyə düşmüşük. Qarabağdakı separatçılara qarşı igidliklə döyüşən Qazaq qəhrəmanı Yerbol Barımbetov, Qazaq və Kəlbəcər, Ağdəri uğrunda gedən döyüşlərdə kəşfiyyatçı kimi xüsusilə seçilib. 1994-cü ildə Ulu Öndər Heydər Əliyev tərəfindən mükafatlandırılıb. Ateşkəs elan olmasına az qalmış, 1994-cü ilin 20 aprelində Yerbol Barımbetov sonuncu döyüşündə yaralanaraq şəhid olub. Rəhmətlə andı. Rauf Məmmədov, Xalid Əliyev, ASTV Xəbər.